Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində fəaliyyət göstərən komissiya daha 100 şəhidin 142 vərəsəsinə bir dəfəlik ödəmənin 11 min manatın verilməsinə dair qərar qəbul edib. Bir dəfəlik ödəmənin yaxın günlərdə həmin vərəsələrin bank hesablarına köçürülməsi üçün müvafiq işlər aparılır. Ümumilikdə 12.281 şəhidin vərəsələrinin bir dəfəlik ödəmə almaq hüququ müəyyən edilib. Bugünədək onlardan artıq 12.000-dən çox şəhidin 18.000 vərəsəsinin bir dəfəlik ödəmə ilə təminat həyata keçirilib. Proqram artıq 98%-ədək icra olunub.